Mingəçevirdə orta məktəb şagirdləri robot fil hazırlayıb. Şəhərdə fəaliyyət göstərən texniki humanitar lisey sistem layihəsində iştirak edən şagirdlərin ərsəyə gətirdiyi fil hərəkət edir, səs çıxarır, xortumu ilə yük də qaldıra bilir. 8-ci sinif şagirdlərinin 5 günə hazırladıkları əl işi plastik materialların hissələrindən yığılıb. Məktəblər robot filin hərəkəti üçün ona proqram yazıblar ki, bu da onun səs çıxarmasına, müəyyən hərəkətlər etməsinə kömək edir. Son illər bölgələrdə də orta məktəblərdə sistem layihəsi tətbiq olunur. Mingəçevirli məktəblilər də bundan yararlanaraq biliklərini, bacarıqlarını nümayiş etdirirlər. Qeyd edək ki, Mingəçevir Texniki Humanitar Liseyinin şagirdləri sistem layihəsi çərçivəsində iştirak etdikləri yarışlarda yüksək yerləri tutmağı bacarıblar. Yaxın günlərdə liseydə məktəblərin əl işlərindən ibarət sərginin təşkil edilməsi də planlaşdırılır. Legonu seçdilər, fili seçdilər və mən hardasa tərəddüd edirdim ki, onlar tam onu yığıb ortaya çıxarda bilərlər. Ancaq sağ olsun uşaqlar çox əziyyət çəkdilər. 5 gün ərzində fili yığdılar, proqramı yazdılar və işə saldılar. Biz bu fili hissələr vasitəsilə birləşdirdik. Həmin o hissələr plastikdəndir. Plastikdən həm də o hissələrin yanında balaca-balaca şuruplar kimi, əslində o da hissələndir. Şuruplar vasitəsilə bərkidilir. Bunun içində hissə olur. Onun içində proqram yükləyirik. Proqramda naqillər vasitəsilə birləşir. Ən çətini fil olduğuna görə biz dedik çətinin öhdəsindən gələrik və ən çətini olan fili düzəltdik. Cəmilə Nəsirqızı, Rahim Məmmədov, Xanım Mircəfərli, Dünya TV.